Ümumi olaraq bilmək lazımdır ki, bu yağışlar gələn vaxtı bu yağışları dua ilə, Allaha istiğfar ilə, eləcə də həmd olaraq, Allaha həmd eləyərək qarşılamaq lazımdır bu yağışları. Ola bilsin bu yağışların ardı arası kesilsin, kesilməsin. Çünki bəzən ola bilər ki, yağış il boyu davam eləsin. Düşünə bilərsiniz ki, yağış yağır, nemətlər çox gəlir, bağlar yaxşı bəhər verəcək. Bu bəzən belə olmaya da bilir. Çünki hədisdə gəldiyi kimi qiyamətin əlamətlərindəndir ki, bir il yağış yağsın, yəni il boyu yağış yağsın, amma heç bir faydası olmasın, yəni heç bir bəhər verməsin. Təsəvvür edin, il boyu yağış yağır, heç bir bəhər vermir. Müslimdə gələn rivayətdə də buyurur ki, quraqlıq yağışın yağmaması deyil. Quraqlıq il boyu yağışın yağıb heç bir bəhərin verməməsidir. Yəni yerdən heç bir bitkinin çıxmamasıdır. Əgər yağış yağırsa, insanlara zərər olunursa, o zaman deməli bu yağış insanlara bəla olaraq göndərilib istiğfar eləmək lazımdır.